Hər kəsə salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Sosial şəbəkə fenomeni Bayram Nurlu koronavirusa yoluxub. Show News Azad danışan Bayram özünü yaxşı hiss etdiyini deyib. Özümü yaxşı hiss edirəm, səhhətimdə şükür, narahatlıq yoxdur hələ, amma pullarım havaya uçdu. Bilirsiniz ki, mən tez-tez tətilə yollanmağı sevirəm, çox işləyirəm, gərgin oluram. Mənə istirahət vacibdir. Moskvaya uçmalı idim. Özümü və işçilərimin gediş-dönüş biletlərimi almışdım. 5 ulduzlu oteldə otaqlar haqqını ödəmişdim. Hətta həftə boyu bizi gəzdirməli olan lüks avtomobil və sürücünün də haqqını ödəmişdim. Yenə də eybi yox, canıma gələn puluma malıma gəlsin. Bayram deyir ki, komandasından COVID-19-a yoluxan təkcə özüdür. İşçilərinin heç birində virus çıxmayıb. Onları göndərmək istədim. Heç biri mənsiz getmədi. Duyğulandım. Söz verdim ki, bir həftəyə sağalım, yenə də onlarla tətilə gedəcəyəm. Mən həssas insanam. Allah bütün xəstələrə şəfa versin.